neçə gün öncə təhsil naziri, vergilər naziri təyin olundu. Bu təyinata münasibətiniz necədir? Vallahi oğul, sən bana öyle bir sual ver ki, ben ona əməlli başlı cevap verə bilim. Bu 60-cı illərdə Neftçinin yaxşı oynadığı vaxt idi. Neftçi komandasında Ələkbər Məmmədov, Banişevski, Adil Arif Babayev, kimi belə doğrudan tanınan Kuznetsov, kimi ittifaq həzmində tanınan oyuncular var. O dövrdə də qapıçı Yaşin vardı, Lev Yaşin. Dünyadan ən məşhur olaraq bu qapıçılardan biri. Buna sual verirlər ki, sən bu hücumçulardan Eduard Strelcov, Alek Kapayev, təkcə Neftçidən yoxam. Sual verir, bunlardan kimdən ehtiyat edirsən? Deyir, Tuayevdən, Kazbek Tuayevdən. Deyirlər, niyə? Deyir, çünki o biri hücumçular gələndə olan gözlərindən hansı istiqamətə vuracaqlarını müəyyən edirəm. Onu o üstü, o qapının o hissəsində bağlayıram, ora utanam. Amma Tuayev özü bilmir hara vuracaq. Ona görə də mən o görəndə çaşıb qalıb deyəcəm. İndi bizim bu analoq olmayan, iqtidarımızın analoq olmayan əməlləri var. Onu proqnozlaşdırmaq, ona cavab vermək çox çətindir. Birinci, bizim cənab prezident bircə gün, bircə saat, bircə dəqiqədə olsun siyasi mübarizə aparmır. 93-cü ilə qədər, 88-cindən 93-cü ilə qədər ölkə odun içində yananda İlham Əliyev Moskvada biznes qrupdur. Özellikle biznes ortaklarından bizə dost olmayan millətin adamlarından da var. O da biznes ilə məşğul oldu. Nə var ki burada? İnsan da belə eləyir. Heydər Əliyev 2-ci hakimiyyətə gələndən qısa müddət sonra tamamilə ixtisasından kənar bir neft kontrakti, Ardanış nədir ona prezident müavini, yəni vitse prezident gətirildi. Sonra atasının vəziyyəti ağır olanda gətirildi, baş nazir təyin edildi. Sonra prezident ürəyinə istədi, oldu. Yəni bu adam mübarizə aparmamış gəlir. Bunun özü bir möcüzədir. Yaxşı mənada yox, belə adama çox çıxır. Amma indi də qoyulan adamların özünü yüksək vəzifələrdə bir sıra islahatlar gedir. Yəni, belə bir halda sizə yenidən böyük bir vəzifə həvalə olunsa, qəbul eləyərsiniz bunu? Hə, bunların hamısı nəzəridir. Mən birinci, o bir dünyaya getməyə hazırlaşıram. Yəni, gənclərimizin kifayət qədər savadlı, ağıllı gənclərimizin yetişdiyi dövrdə hansısa vəzifədə mən özümü görürəmsə, bunu mənə aparıb psixoloqa göstərmək lazımdır. Bəli, mənim təcrübəmdən istifadə eləyə bilərlər, məndən nə isə eləyə bilərlər, bu başqa məsələ. Amma indi mən hansı vəzifənin kimi mən götürüm, bu mənim sadəcə olaraq psixi cəhətdən bir balaca nasazlığım deməkdir. Yaxşı adamlardan istifadə olunmalıdır, onlar millətin, vətənin. Bu vaxtında hökmən millətə xidmətini göstərməli, son nəfəsinə gəlir. Amma indi bunların dediyim kimi, kimə, nəyə deyirlərsə, vəzifəyə gətirirlərsə, vəzifədən çıxarırlarsa, bizim prezidentin dediyi kimi analoq olmayan işlərdir. Bunu heç nəylə proqnozlaşdırmam. Mən özümü görürəm bugün bu vətəndaşı olaraq, ziyalısı olaraq, haqsızlığı qarşı sözümü çəkinmədən deməkdə, dəfələrlə prezidentə məktub yazmışam. Ölkədəki vəziyyətin nə gündə olduğunu demişəm. Bir dəfə də başıma torba sahibi apardılar o məktuba görə. O məşhur şey, banditizm nə idarəyə. Amma heç kim çağırmamışdı mənə. Yəni bu ölkədə fikirlər verir, mən sadəcə olaraq sizin kimi gənclərin və balalarımızın, nəvələrimizin taleyi mənə çox maraqlandırır. Gələn il keçirəcək prezident seçkilərində bir çox vətəndaşlarımız əsas namizəd bu Mehriban Əliyevlə adını çəkib. Valla mən indi prezident namizədliyində mən Mehriban haqqında heç nə fikirləşmək istəmirəm. Mən onunla üz-üzə durmamışam. Onunla bir kəlmə də olsun, diyalogum olmayıbdı. Bunlar da istər İlham Əliyev, istərsə də onun xanımı, xalqla diyalogdan çəkinirlər. Yəni, dünyanın, məsələn, Salavyov kimisi birisinə müsahibə verirlər, hər şey. Amma sizin kimi jurnalistlərlə oturub dərdləşmirlər.
Bunlar xalqla təmas qurmurlar. Ona görə də mən onun haqqında nə mənfi, nə müsbət heç nə demək istəmirəm. O ki, qaldı seçkilərə, birinci günə kimi bizdə seçki keçirilir, bundan sonra da seçki keçirilir. Pənahova sifarişi verirlər, Pənahovda nə qədər lazımdır, qədər yazır. Hətta indi deyirlər, 92-ci-də, bəli 92-ci-də az-çox demokratik seçkilər keçirilir. 92-ci-də də seçkilər saxtalaşdırılır. Buna iradə olan varsa, gəlsinlər oturaq. Onu deyir, dünyada yoxdur. Bəzi rayonlarda Nizami Süleymanovun səsinə Əbülvəz bəyə yazmışlar. Kimin iradə varsa gəlsinlər, bax sizin kameranın qarşısında deyək. Yəni, biz bir bədbaxt qurumuq da ki, biz bu şeyi bilə-bilə, ağlımız, savadımız, dünyada seçilib, sayılıb seçilən kiçik xalq olmağımıza baxmayaraq, dünya çaplı şəxsiyyətlər getirdiyimizə basmayaraq, belə çox ağır çatışmayan cəhətlərimiz var. Seçki məsələsi çox absurd bir şeydir. Yəni, mücərrəd də özü də bizim üçün. Nə seçki? Xalqın bu qədər ehtiyacı olan vaxtı seçkidənsə bir təyinat olsa, laf yox. Bizim parlamentdə oturan deputatlarda hazır çıxıb deyə bilər ki, mən seçilmişim. Hətta seçilmiş olsalar da doğrudan da səs alsınlar. Yuxarıdan o siyahıda olan adı olmasa, kimdə olar orada deputat vəsiqəsi verib orada oturan? Təyinatdamız. Ölkədə başlayan son mitinglərdə biz sizi sadə vətəndaşların sırasında gördük, amma yüksək tribunada görmədik. Sizcə bu doğru addımdır? Əlbəttə ki. Mən sizin içərinizdən gəlmişim və indi siz cavansınız da. Mən bu hərəkət başlayanda, 88-ci ildə, mənim 45 yaşım var. Mən 45 yaşında da adi vətəndaş kimi müəllim işləyirdim. Bax, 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 bu oldu. İnşaat mühəndisləri universitetində. Arxitektor da memarlıq və inşaatın üstündə. Docent kafedrası, Aliyazət kafedrasının docenti işləyirdim və hərəkətə də gələndə tələbələrin içində rəğbətlə qarşılanan müəllim oldu. Ona görə heç vaxt tələbənin cibinə girməmişdim. Və girməmişəm. İxtisasım riyaziyyatçı, peşəm müəllim oldu və müəllim adı ilə də fəxr edirəm. Fərəh görürüm, çünki mənim gözünə baxdığım, gözümə baxan tələbələrin heç birindən xəcalət çəkib utanmamışam. İstər dediyim mühazirələrdə o şvaqalkadan oxumamışam, dərsimi bacardığım qədər demişəm. Tələbələrimin birinin hansı rayonun olduğunu təsadüfən bilmişəm, soruşmamışam. Sabahlı tələbələrdən ötürü əlimdən gələn eləmişəm. Və ona görə də mən vətəndaşlarla lap sabah nəzəri cəhətdə siz deyən kimi. Mən prezident olsam, cəmaatın içində olacaq. Bu ölkəni düzəltməkdən ötürü birinci şəxs cəmaata nümun olmalı. Yəni, əlinə zəbim elə, bala, sən ailən yoxdur, niyə cəyib ailə bazarlıq eləmirsən ki? Niyə bunlar hamısı, ki, o gün yazırlar, bizim sahidlər da çox qəribədir. Filan deputatı metroda gördü. Deputatdan alandan deputat olubdu və deputat və yaxud da nazir həmişə mühafizəçilərin arasında getməlidir. Niyə? Bax, bunlar hamısı xalqın xidmətçidirlər adı. Yəni, bu xalqın içində olmadı. Ölkədə qanundur, fəaliyyət göstərən qanunların birinci icraçısı, birinci şəxsiyyət olmasa, bu ölkə düzələn deyil. Bax, hamısı deyil. Yaxşı canım, bax, bizim prezidentlərin, bizim prezidentin, ondan sonra nazirlərimizin də bir-bir çıxardırlar, deyirlər ki, filan işə görə vuruldu. Bola-bola 20 ildə oturubdu, nə qədər oturmalı idi ki? Olan birinin oğlu, övladı, həkim olmadı, müəllim olmadı, fizik olmadı. Hamısı elə roddomdan çıxandan sonra oldular biznesmen. Abılar nə təhər oldu? Bax, bu şeyləri millətimizin ziyanları ortaya qoymalıdır. Bax, sizə bir dənə misal gətirir. Bu yaxınlarda o Yazıçılar Birliyin binasında 26-lar kafesi üzə çıxdı, dünya qarışdı. İllərlə susan, bu gün də ondan sonra da susan Yazıçılar Anar başda olmaqla o alıb vulkan düşürdülər. Dağdarıq, tökərik, dağıdırlar. Amma bu milləti gözünün qabağında axtalayırlar, səsləri çıxmır. Faziyyəmiz budur. Yəni, millətin ziyalısı. Bu, ən ağır məqamda, millətin sinəsində güllə keçilməz jilek kimi dayanmırsa, onun zirəyi kimi durub, haqsızlığı düzgün, analiz edib demirsə, tərəfsiz. Bu millət çox faziyyəsindir, bax. Təhsilimiz, səhiyyəmiz,
ədliyyəmiz korrupsiya, rüşvət üstündə boğulur. Ona görə də ora qoyulan adamların niyə qoyulub meydan çıxarılması, siz bayaq dediniz, islahat deyil, ola da bilməz. Çünki ölkədə hər şeyi bizim möhtərəm prezident deyilən İlham Əliyev müəyyən eləyir. Bax, yaxınlarda bilmem, baxdı, Gəncəyə getmişdi, Gəncədə bazara getdi. Prezident bazarda demədi ki, bu bazarda cəmaat hanı, bazarda o biri malları satanlar, bazar bomboş, iki şəhər onu qoydular. Bilirsən o nədən irəli gəlir? Çünki bizim prezident İlham Əliyev anadan olandan bugünkü günə qədər xalqın içində olmuyor. Bu xalqın psixologiyasını bilmir. Heydərəyevin ailəsində böyüyür. Arxasında can güdən, yanlarında can güdən, məhlədə uşaqlar tərəfindən təzyiqə qalmayıbdır. Xalqın əhval ruhiyyəsində xəbər. Ona görə də ona da indi gecə-gündüz yaltaqlar var, tərif deyirlər. O parlamentdə zədə deyirlər ki, Avropa həsəd aparır, onların belə prezidenti yoxdur. Bu qədər absurd. Bizə deməli, bir yaltaqlıq olimpiyadası keçirilsə, bax, bizim əldə qayrılma, ziyasız ziyalılar, elimsiz alimlər, hərasəsiz, puldan ötürü hər şeyini qurban verən məmurlar, hökmən ölkəyə belə sonsuz sayda qızıl medal gətirir. Təşəkkür edirəm. Çox təşəkkür.